mənim üçün çox çətindir onun haqqında danışmaq. Heç belə ağlımın ucundan keçməzdi ki, bir gün oturarıq, balıqla müəllimi yad eləyərik. Mən bir sözlə deyim, mənim bəzən haqsızlıqlara danışmadığımın səbəbkarı balıqla müəllim olub. Qoy deyim buradan. Həmişə mənə yığıb deyirdi ki, səni bilsən nə üçün çox istəyirəm? Tərbiyəvə görə çox istəyirəm. Bax, mən sənə bacım deyirəm, ha, sənin ixtiyarın yoxdur, bir də artıq söhbət eləyəsən. Ayın 6-sı mən getdim, tək tənha. Dedim, heç kəs maşından düşməsin. Onun qəbrinin üstündə nə ürəyimdən keçirdisə ondan danışdım. Nə ürəyimdən keçirdisə, nə ürəyimdə sözlər qalmışdı, ondan danışa bilməmişdim. Orada onunla bölüşdüm, çıxdım, rahatladım. Çünki hər gün ölürdüm ki, axır bir-iki şeylər vardı, onları ondan məsləhətləşməmişdim. Onları getdim onun qəbrinin üstündə, danışdım ondan. Ürəyimi boşaltdım, çıxdım.